Hamınız bahardan uzaq olacaqsınız. Hamınız. Sən aparacaqsan, kim aparacaq? Get qaldır onu. Ay! Ay! Gürgəz xalaya deyir ki, sən qaşıqları uğurub gətirmişsən evə. Qoy onu görüm, başını əzəcəm onu. Ay, mama! Şahlan səsidir bu. Özüm bilirsən ki, mən uşağa görə gəlmişəm bura. Eşidirəm ki, bir nəfərə zəng eləyib Bahar üçün əməliyyat pulu istəyir. Görə bilərik? Xeyr, xəstə heç kimi görmək istəmir. Deyir, yanıma heç kim girməsin. O gecə serialı. Bugün saat 19:25.